öyrən sən edin. Bə, birinci gəldim, məndən zarafat elədi. Mən də yəni istəm şey zarafatı xoşlamadığımı bildirdim ona. O da gəldi, mənə belə davrandı. Yəni əvvəllər mübahisəniz, davanız olmuşdu siz? Yox, xeyr, sadəcə mən ondan o zərbəni gözləmirdim. Öyrən sən edin. Bə, birinci gəldim, məndən zarafat elədi. Mən də yəni istəm şey zarafatı xoşlamadığımı bildirdim ona. O da gəldi, mənə belə davrandı. Yəni əvvəllər mübahisəniz, davanız olmuşdu siz? Yox, xeyr, sadəcə mən ondan o zərbəni gözləmirdim.